İstanbul'da bugün seher saatlerinden başlayan güçlü külek bir sıra fesatlar yaradı. İstanbul Valiliğinden edilen açıklamaya göre güçlü külek nəticəsində 4 nəfər dünyasını dəyişib, 3-ü ağır olmaqla 19 nəfər güçlü küləyin fesatları zamanı ağır xəsarətlər alıblar. Dediyim kimi onlardan 3-ünün vəziyyəti ağırdır. İstanbul'un bəzi bölgələrində xüsusilə Eyüp Sultan, Esenyurt, Avcılar bu istiqamətlərdə binaların damı uçub, bundan başqa yaşayış binalarına xeyli sayda ziyan dəyib və ən ağır nəticə öz övladını güclü küləkdən qorumaq istəyən ananın faciəsi olub, ana dünyasını dəyişib. Gedirim ki, bugün gün ərzində İstanbulda küləyin sürəti saatda 110 kilometrə çatıb. Meteorologlar isə bu xəbərdarlığın hələ də qaldığını bildirirlər və gecə saatlarına qədər güclü külək eyni zamanda yağış davam eləyəcək. Lakin səhər saatlarından etibarən küləyin sürətinin saatda 60-70 kilometrə enəcəyini bildirirlər. Qeyd edim ki, artıq bir neçə gün bundan öncə meteorologlar narıncı xəbərdarlıq etmişdi. İstanbulun bəzi bölgələrində güclü külək, yəni fırtına ilə bağlı və bugün səhər saatlarından artıq İstanbullular, yəni İstanbulda yaşayan insanlar bu güclü küləyi müşahidə etdi və bu güclü küləyin də fəsadları ilə qarşı-qarşıya qaldı. Az öncə qeyd etdiyim kimi, hələ ki rəsmi rəqəmlərə görə ümumilikdə xəsarət alanların sayı 19 nəfərdir. Onlar da müxtəlif xəstəxanalara yerləşdiriliblər. Onlardan 3-ünün vəziyyətinin ağır olduğu bildirilir. İstanbul Valiliyindən edilən açıqlamaya görə hələ ki İstanbula bu güclü külək nəticəsində dəymiş ziyanın nəticəsini tam açıqlamaq mümkün deyil.